nasıl biliyorum? Kuzu mu? Kuzu biraz daha var. Elmuray yanında yoksa sizde? Bende. Thank you.
sağlığı yok. Şeyler olsun. Ver Allah'ın adı. Sizden de şey yaptım. Çok sağ ol. Gördün mü? Yezden, bir de bir yezden değil, sözden de sağ ol. Evet, yezden de bir de. Sağ ol. Sağ ol. Şuraya yaşadım.
Salam, dəyərli izləyicilər. Bugün Şəmkir rayon Göyərli kəndinə gəlmişik. Bizim, belə deyək, atamın, anamın böyük başı çatdığı kənddir. Bizim kəndimiz sayılır. Güzel şəhərdir. Deməli, bura əslində izah edeyim. Dağ ətəkləri olan bir kənddir. Səhər tezdən gördük ki, tuka girmişdik, çox soyuq idi. Burada yol kənarında bizim bir qardaş, çoxdan da dost tanışır. Həmişə də əti gələndə buradan alıb Bakıya da ət aparırıq. Həm sərfəli qiymətlidir, həm də ki, gördüyünüz kimi körpə dana kəsir, yəni yaxşı 65 kiloq qanaydı, yaxşı ətdir. Bizi izləyən izləyicilərimiz, bildiyimiz kimi Tovuz rayonundan, Qazax rayonundan, Şəmkirdən, Gəncədən, bütün bu ətraf bölgələrdən hamı bizi izləyir. Hamı da bizimlə görüşmək ümidi ilə deyirlər ki, bir gün sizinlə görüşək. Ona görə üzülü sayın ki, biz təkik, siz çoxsuz, hamı ilə biz eyni vaxtda görüşə bilmərik. Amma deməli, bura Şəmkir rayon Göyərli kəndinin 4-cü küçənin baş tərəfidir. Üzü, deməli, üzü Qazağa tərəf, Tovuza tərəf, Krasnomorskda tərəf, üzü Gürcüstana tərəf, belə deyək də, gedəndə yolun sol tərəfində, sağ tərəfə bağlısız Göyərli inşaat yazılıb, biz ondan qabaq-qabağa. Müsal əl dükkanı. Çox qəşək təmiz, belə deyək, məkanlar da təmizdir, ətlər də təmizdir. Bu reklam deyil, sadəcə olaraq bizim izləyicilərimiz maraq doğurlar ki, biz əti, yağı haradan alırıq. Onlar da, yəni, bilsinlər ki, ət harada yaxşıdır, yağ harada yaxşıdır, harada adamı anlatmırlar. Baxın, Qaraşı zəng eləyə bilərsiniz, nömrəsini videonun altına qoyacağım. Zəng eləyin, elə yol boyu kitəndə təxmini harasında bir deyək, belə deyək, yay vaxtı ən çox fındıqın meşələrində insanlar gedir gəzməyə, hansısa dağa çıxırlar. Yəni, burada dayanırsınız, qəşək gəlməmişdən zəng eləyirsiniz, Qaraş, 10 kiloma, 5 kilo ət bir dağa çıxırım, gəl istirahətə və yaxud ad günüdür. Zəng eləyirsiniz, ətinizi hazırlayır, gələn kimi də götürürsün. Deməli, dəyərli dostlar, dəyərli izləyicilər, bildiyimiz kimi bu ay Rəcəb ayıdır, müqəddəs aylardan Allahın ayı kimi sayılır, Quranda belə deyilir, yəni mən eşitdiyimə görə. Bu günləri Quran-ı Kərimimiz, müsəlman dilimiz, müsəlmanlar bazarlıqca fitr çıxartmalıdır hər gün, yəni Rəcəb ayının hər günü kiməsə əl tutmalıdır, kiməsə fitr çıxartmalıdır. Biz də imkan dairəsində bugün Göyərlidə olduğumuza görə burada iki şəhid ailəsi var. İstəyirik onları ziyarət edək. Bazardığımız qədər onlara bugün o kəsilən ətdən pay göndərəcəyik. Bəlkə də özümüz də getdik onlara çəkilişə icazə versilər. Onlar da iştirak elədik, danışdıq, qəbir üstündə getdik. Olmasa da, yəni eləcə payını göndərəcəyik özlərinə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin, canlarının qabağında baş əyirik. Çünki onlar bizim üçün vətən uğrunda canlarına keçiblər. Biz də vaxtı ilə 1-ci Qarabağ müharibəsində döyüşlərdə olmuşuq. Amma neyək, bu müharibədir. Bir sözdən Allah bütün şəhid valideynlərinə səbri versin. Və burada mən nə qeyd eləmək istəyirəm? Bir şey yadıma çıxmışdı, qardaş burada qəşək bastırma eləyir, yəni bastırma hazırlətdən, hazırca qoyur. Yəni kimə lazım olsa zəng edirsiniz ki, bastırma varmı, 5 kilo, 2 kilo hazırca sizinki olsun şişə taxın, elə orada bir şey. İndi bastırmanı hazırlayacaq qardaş, görək nədən və necə hazırlayır. Şey, bastırma. Bastırma mı var? Xəxiraz elə söz vaxtına çəkir, görürsünüz, bastırma hazırlayırdıq, müştəris gəldi. O da bizim kəndimizin həkimidir. Görək qardaş, bir dənə qəşək hazır bastırması var. Ondan... Nə hazırlıq sana? Beləcə hazırca hər şey, kəklik yoxusundan belə hər şey içindədir. Sizinki olsun, aparın, şişə taxın. Öldüm, mənə yaxşı. Təlimə
Vahit günlerden koydum. Ölüm saksımı al. Çok sağ olun. Çok sağ olun. Yürü, her şeyin özür dilerim. Tuzun normal. Sen de. Tuzun normal. Her zaman. Sağ ol. Çok sağ olun. Yakışı olay. Artık gördüğünüz gibi bastırmalık et hazırdır. Bu formada Musa kardeş doğradı. Şimdi bunu geçek tuz diyecek. Soğanı, belə deyək, kek idiotusu, bütün ədbalarını vurup saxlayacak ki, yani bastırma yetişsin. Şəmkərən Düyəri kəndində olan Müsamət mağazinidir. Gözəl bastırmamız olur. Bu bastırmalardan qoyuram. İzləyicilərimiz baxsınlar. Bastırma hansı formada qoyulursa da. Birinci slotunu tökürük. Tuzunu tökürük. Tuzdan sonra kəkli yoxu tökürük. Çəkilməyəm. Kəsli yotu tökəndən sonra blenderdən belə çəkilmiş soğan töksən ki, ətin canı tam rahat oturur. Əti də bax, belə layla yığırsan ki, rahat şəkildə olmalıdır, ət əzilməməlidir. Bunların hamısı şərtdir. Bastırma 3 gün, 4 gün qalarsa da belə çox keyfiyyətli çıxır. Amma bir gün, 2 günlük olanda o qədər bastırmada keyfiyyət olmur. Ət tam yetirmir. Nə qədər körpə mal olsa da, bastırma çox qalsa daha gözəl olur. Yəni ki, Vüsal qardaşda daimi bu hazırcana var. Nə vaxt gəldiniz, bastırma ver, 1 kilo, 5 kilo sırası hazırcadır. Mağazımızın adı da Vüsal Nət Mağazını. Şəmkirənin Düyəri kəndində. Telefon nömrəsini altdan qoyulacaqdır. İstəyən sifariş edə bilər. Artıq bastırma formada yığılır, qapağı örtülür və qoyulacaq soyuducuyə ki, dəyişsin. Hal-hazırda bastırmamız var. Bastırma satışa çıxacaqdır bu günləri. Artıq 4 gündür yetişib. Bayağı həkim də aldı. Bütün o ədbalar hamısı artıq ətin canına hopub, bastırma əslində yəni belə olur. Ah!
ölkəsindən danalı ziyarıdır. Körpə danalı ziyarı olduğuna görə dəs arası 5 kilo gəldi. Onlar inşallah fadimdir. Qaradan əgildə bir əkən nəsə bir şey hazırlaya bildi. Buyur ki, çəkilsin. Salam, Məlis. Salam, hocam. Deməli, 6 kilo ətimiz oldu. Bir də 5 kilo da ciyər. Xoş nədə deməli? 85 manat. Biz asıl? Mən yavaş-yavaş tərpəyəm. Yedik tərəf ciyər də alır. Sonra alır, bu iş yerini görürüm. Ət maşını kesirsən, cəmin görürsün. Ət maşını. Ürək, bəraziyyət, ürək, yazıq, qurur. Sonra da bu heyvan yapar pərdəsi. Onu belə pərdə vazı kəssən, hər hansı bir xörək qaşığı doldursan. Sonra dolma kimi püsür. Yox, bütün ayda bu dolanmış şəkil var. Hə, dolanmış şəkil. Ayrıca ət maşından çəkirsən bunu. Sonra qoydu, dolma kimi püsürlər ama setkan sıvı da çabalmasın. Biz bu deşək tanıdadır. Biz de onu pazarlasan özünü pişirir. Pazarlasan çok. Pazarlasan peki. Özler uzun pas. Değerli izleyiciler, şahidimizin biri hemen elə bu ət kəsilən küçənin dördüncü küçədə olur. Gedirik bilmir, indi ət payını verək, amma çəkilişə icazə verəcəklə, verməyəcəklə bilmirik. Amma yenə də biz küçəni göstəririk. Allah şəhidimizə rəhmət eləsin, valideynlərlə səbir versin. Bir şəhid ailəsinin evinə çatdıq. Bu evdir. Əli izləyicilər, bu şəhidimiz aprel şəhidi idi. Bu yaxından 44 gün müharibə ərzində olan müharibəndə, yəni bu torpaqların azad olmasında iştirak edən şəhidimiz isə də birinci küçədə olur. Bu Düyərli kəndi birinci küçəsində. Bunu da oraya gedirik. Salam ağsaqqalına təəssüs. Salam atın. Allah səbir versin sizə, Allah şəhidinizə rəhmət eləsin. Az da olsa qəbul edin, ətbaq gətirmiş sizə.
Biz yəqin ki bizim kanalı görmüşsünüz, belki de görürsünüz. YouTube'da mətbəx resepləri, gənc ailənin necə dolanmağı, necə yaşamağı haqqında biz veriş çəkirik. Və özümüz digərli kəndindənik. Atamanam da bu kənddəndir. Bu günləri Rəza bayağı olduğuna görə biz istədik ki, bizim kənddə olan iki şəhidimizin, yəni iki şəhidimiz var, oradan gəlirik. Onlara Rəza bayında, yəni bizim gücümüz nəyə çatırsa da onu eləyək. Təzə ət kəstirmişdik orada, ondan hələ biraz gətirdik sizə. Və bir xeyriyə kimi Allah şəhidimizə rəhmət eləsin, Allah sizə də səbir versin, qazilərimizə can sağlığı versin. Qardaşımız bizim yolumuzda, vətəni uğrunda, anasının, atasının sağlamlığı uğrunda canından keçib, Allah ona rəhmət eləsin, şəhidlər ölməzdi. Mən də sizin əlinizdən öpürəm, anam. Sizin də əlinizdən öpürəm, atam. Allah sizə səbir versin. Biz fəxr edirik ki, siz kimi valideynlər, sizi belə evlatlar böyüdük, mərd, mərdanə, Allah razı olsun. Çox sağ olun, biz öz növbəmizdə sizə öz dərdinin minnətdarlığımızı bildiririk. Çox sağ olun. Çox sağ olun deyirik ki, şəhidlərimizi unutmuşsunuz. Heç vaxt. Onları tez-tez yad edirsiniz. Heç vaxt. Bacarlıqca bütün şəhid ailələrini evlərinə deyəcəyik, gücümüz çatan qədər. Allah səbri versin ona. Sağ olun, çox sağ olun. Biz də şəhidlərə rəhmət diləyirik. Yerə məkanlara cənnət olsun. Amin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Sizə də can sağlığı arzu edirik ki, bizi unutmursunuz, tez-tez yad edilmişsiniz. Heç vaxt unutmayacaq. Sağ olun. Bu vətənin uğurları yaşadıqca heç vaxt unutmayacaq. Çox sağ olun. Gələn əyaqlarınız ağrımasın. Çox sağ olun.